Anar Günler bir sesi. Kısardan. Nerede bu kaçlar yanmayan okudur mu? Ha. Ha. Hı. Sen özün neyince sen? Ha, incit bakalım ağıllı. Yaxşı kızım. Ne dedi onu eyle? Ağıllı bana. Hacerin de maç eyle. Maç eyleyem Hacerin'i. Özüden muayet olun. Sağ ol. Ayten, ben de evde pişirmişim, yine git. Burası açar sendedir de, git götür de, rahat yiyin de. Çok güzel havası var. Kuru şekli. Hava kuruluğuna göre. Ha. Ha. Düşürürüz. Yuxarı Cəfər Ağa məscidindən Bülbülü evinə, ev muzeyinə, Şuşanın mərkəzinə. Ha, onda. Ha, bunu nereye gidiyorum ben? Şu an ben ondan çıkıp oturuyorum. End of day. Günün sonu. Hansını sen çekmedin. Bir tane darbaza kaldı. Yatlarından çıkıyor falan. Nerede bu darbaza? Zamuku da var. Belki sahibi gelirse. Kimse. Nömrəliyiblər, eyvələr. End of day mina yoxlayırlar. Yoxlayanda günün sonu end of day. Hansı gündə bitirdilər, onu yoxlayırlar. Onlar. Məşəd Hüseyin. Deyirdiler 150 metre da bu 1 kilometre. Biz 500 metre yol gelmiş. Soruş. Soruş. Alın da. Bu da Bülbül'ün evimizde. Gəlin səri zəmi. Dedim bu gün yaşa da. Bir dəqiqə sonra. Gəlin. Gəlin. Bayırda var adam. Yok, olduskarı. Açarı akına kadar bu. Bir tane de. Ay Murat güzel durmuş.
Her biriniz hoş geldiniz. Salamlayıram sizi. Mənim adım Fatih'imdi, familiyam Hacı Bəylidir. Bu muzey kompleksinin direktörüyam. Salamlayıram her birinizi. Her birinizde can sağlayıram. İşlerinizde de, hayatınızda da, ailenizle bir yerde. Ve Allah'ın hoş gününüz için biz bugün Şuşada görüşürüz. Yakın aranızda evleri var ki birinci defa da olur Şuşada. Bir daha hoş geldiniz. Yağış yağır, ben çok sağlıklıma istemiyorum. Yani öz funksiyamı yerine getirdim. Məlumat vermek istedim size. Evvela ben salamlayıram Şuşa rəhbərliyi adından. Şuşa Dövlət Qoruğu İdarəsi adından və bu ocağın sahibi bizim hamımızın sevimimiz olan bəstəkar Hörmətli Dövlət Xadimi Polat Bülbüloğlu adından sizin hər birinizə xoş gəlmişsiniz. Bu bina Dahi Bülbülün Azərbaycan musiqi mədəniyyəti tarixində öz izləri olan, yəni musiqi mədəniyyəti tarixinin sunularını çiğnində saxlayan Azərbaycan vokal sənətinin banisi Bülbülün doğulub böyüdüyü bir məkan. Bülbül 1897-ci ildə iyun ayının 22-sində bu binada bu evdə doğulubdur. Bu məkan 1982-ci ildə Ulu Öndərimiz Heydər Əliyev tərəfindən onun sərəncamı və təşəbbüsü ilə yaranmış bir məkandır. Baxın, gördüyümüz bina 82-ci ildə inşa olunubdur. Hazırda bizim burada əməkdaşlarının fəaliyyət göstərdiyi bir binadır. 82-ci ildə 92-ci ilə qədər keçən dövr ərzində ermənilər ki işğal eləmişdilər Şuşamızı. O dövrə qədər bax bura muzey olaraq fəaliyyət göstərir. Bu muzeydə Bülbülün şəxsi əşyaları, geyimləri, musiqi mədəniyyət tariximizin özəyini təşkil edən qiymətli əşyalar vardı. Və orada muzey olaraq fəaliyyət göstərən müddətdə bu əşyalar, bu eksponatlar nümayiş olunurdu. İşğal dövründə ermənilər bu binanı tamamilə məhv elədilər və bizim oradakı bütün o dəyərli eksponatları, Azərbaycan belə deyirəm, musiqi mədəniyyət tarixinin ən dəyərli nümunələrini məhv elədilər. Bura odun yığmışdılar yanacaq üçün. Orada isə erməni zabiti öz yavəri ilə adlandırılır, yaşayırdı. Buranı isə kazarm eləmişdilər. Erməni zabitlərini, əsgərlərini yataq otaqıydı. İşğaldan sonraki dövr ərzində Cənab Prezidentimiz İlham Əliyevin ilk ziyarət elədiyi məkanlardan biri də bura oldu. Yəqin siz onu evdə gördünüz. Və onun təşəbbüsü və göstərişi ilə Polat Bülbüloğlu öz şəxsi vəsaitə hesabına bax gördüyünüz bu bərpa işləri, bu quruculuq işlərini həyata keçirdi. Yarış yarab çox saxlamaq istəmirəm sizi burada. Orada bizim yay konsert salonu inşa oldu. Bu yaxın günlərdə Allah qoşa orada müxtəli tədbirlər keçirəcək. 250-300 nəfəri yay konsert salonu inşa oldu. Bir-birisi Şuşa ili deyil, Cənab Prezidentimiz tərəfindən də Şuşa ili elan olunur. Bu Şuşanın 270 illik yubileyi keçirilir. Bu Xan qızın Atavanın 190 illik yubileyi ərəfəsindir, o da qeyd olunacaq. Və Ulu Bülbülün də 125 illik yubileyi iyun ayının 22-sində yenə qeyd olunacaq. Hər biriniz dəvətlisiniz, hər birinizi mən dəvət edirəm. Möhtəşəm tədbirlər olacaq. Tarif ümumi festivalı olacaq burada. Vaqif poeziya güzəri, muğam müsabiqələr və digər mədəni güzəri tədbirlər olacaq. Bu büstü həmən ildə qoyulmuş büstü, Bülbülün büstüdür, 1982-ci ildə qoyulmuş büstü. Ermənilər qurulu da o qədər qalmışlar. Güllə yerlərini görürsünüz, hətta güllələrin çox orada düşüb qalıbdır. Bu büstü biz qəsdən götürmədik ki, gələn nəsillər, gələcək nəsillər erməni vandalizminin şahid olsun. Bülbülün əsl adı Məmmədov Murtuza Məşədərzaoğludur. Bu ağac, ona Bülbül adının verilməsindən müstəsna rolu var. İstəyirəm bu ağaç haqqında məlumat verim. 1871-ci ildə əkilmiş ağacdır. Hazırlığının 151 yaşı var. Bülbül gənc yaşlarında çıxarmış bu ağacın üstünə. Bülbülləri təbil bitərmiş, bülbül kimi cəhətlər varmış. Ona görə xalq arasında balaca Murtuza ilə bülbül kimi tanınır. Büyünə qədər də bütün dünya və musiqi camiyəsi onu bülbül kimi tanıyır. Bu evdə onun şəxsi əşyaları, indi eksponatlar orada qarakəndə vəziyyətlidir. Biz ona düzəliş verdik. İnşallah gələn dəfə gələndə eksponatlarla da sizinlə tanış edəcəm. Şuşanın tarixi ilə demək olar ki, yaşıddır. 30-35 il fərqi var. 1852-ci ildə Pənahalıqan tərəfindən inşa olunub, bilirsiniz, Şuşamız ilk adı Qaladır. İkinci adı Pənahabad, yəni Pənahabadın şəhərində verilmiş Şuşan. Üçüncü adı isə Şuşa. Şuşa yəni şiş yerdə olan məkan. Şuşa kimi havası təmiz olan bir məkan. Yəni, bunu istəyirəm bu barədə sizə məlumat verir. Bu binanın deməli, Bülbülün qulları Kərbəlayı Yusif tərəfindən inşa olmuş binadır. Şuşanın tarixi ilə dediyim kimi yaşı dolan bir binadır.
Şuamızda quruculuq bərpa işləri gedir. Şuamız olduğundan da bir 10 dəfə gözəl olacaqdır. Artıq bir gündən başlayaraq, yəni yaxın aylardan başlayaraq dünyanın hər yerinə bura ziyarətçilər gəlirlər və Şuanın tarixi barədə, təkcə Bülbülün yüzü barədə, onun fəaliyyəti barədə deyil, bütün Şuamızın tarixi barədə biz çalışırıq onlara müfəssəl və geniş məlumat verək ki, onlar Şu haqqında, Şuanın əsl sahibləri haqqında səhih məlumata malik olsunlar. Mən bir daha sizi salamlayıram. Yenə bu bahar günlərində sizin hər birinizə can sağlığı arzulayıram. Şuamıza xoş gəlmisiniz. Və gələcəkdə daha böyük səfərlərimiz olacaq Şuya hər birimizin. Amin. Və bugün Şuşa inkişaf edir, qurulur. Bilirsiniz də, keçən ayın 31-də Şuşa Türk dünyasının mədəniyyət paytaxtı elan olundu. Bütün Türk dünyasının. Ona görə Şuşamız sıradan olan bir məkan deyil və Şuşamızda yaşamaq, Şuşamızda qurub yaratmaq bizim hər birimizin mənəvi borcumuzdur, boynumuzun borcudur. Və hesab edirəm ki, hər birimiz artıq bu 44 günlük bizim bu zəfərlə sonuçlanan müharibəmizdə ki, torpaqlarımızı işğaldan azad elədik. Orada bir dəmir yumruq hamımızın yadımızdadır. O təkcə düşmənin başını əzmək üçün deyil, həm də bizim millətimizin birliyinin rəmzidir. Yəni artıq bugün Gəncəli, Lənkəranlı, Bakılı, Şuşalı söhbəti yoxdur. Bütün millətimiz bizdir və mən çox şadam, sevinirəm ki, millətimizin gözəl nümayəndələri, ziyalıları bugünləri burada Şuşanı ziyarət edirlər. Mən cənab Ali Başkomandanımıza İlham Əliyevə hər birinizin adından təşəkkür edirəm, can sağlığı arzulayıram. Mən müzəffər ordumuza daha böyük qüdrət arzulayıram. Qazilərimizə Allah şəfa versin, can sağlığı arzulayıram. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Onların qanı bahasına, cəsarəti bahasına, onların döyüşkənliyi bahasına biz bu Şuşamız deyirik. Var olsun ordumuz, var olsun millətimiz. Hər birinizə can sağlığı arzulayıram. Sonda isə Qarabağ Azərbaycandır. Yağış yağa mən istəmirəm siz çox ləngidim. Şəkil çəkdirə bilərsiniz. Sonra bacarıq burada da dayanıb şəkil çəkdirə bilərsiniz. Bu bir xatirədir.